Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Bu anda ekran qarşısında əyləşən hər bir kəsi bilik meydanımıza yeni intellektuallarla tanış olmağa, onların oyununu izləyib qiymətləndirməyə, maraqlı faktlarla tanış olmağa, bilikləri yeniləməyə dəvət edirik. Bugün Oğuz gəncləri qonağımızdır. Əziz gənclər, xoş gəlmisiniz. Tamaşaçılarımız və biz sizdən maraqlı oyun gözləyirik. Bugün siz doğma bölgənizi, Oğuzu təmsil edirsiniz. Odur ki, məsuliyyəti hiss edin, diqqətli olun. Biz isə əvvəlcə sizinlə tanış olacağıq. Sonra isə yarışmamıza başlayacağıq. Beləliklə, tanışlıq. Əsmər Əlizadə, Aygün Həmidli, Rəşid Vəliyev, Mətanət Məmmədova, Aysel Mövsümzadə, Səraya Əbdürrəhimli, Banu Mehdizadə, Fərid Hacızadə, İlahə Bəkirli və Aysel Məmmədli. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və biz ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirik. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarına kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz. Bu qədər. İndi isə, hörmətli intellektuallar, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, oyunumuz 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından oyun əsnasında hər turun şərtləri haqqında sizə məlumat veriləcək, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin ışığı birinci yansa, o cavab vermək hüququna malik olacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, yəqin ki, aydındır. Elə isə gəlin başlayaq, diqqətli olun, seçim sualı. Azərbaycanın qəhrəmanlıq tarixi və memarlıq mədəniyyətinin əsas nümunələrindən biri olan bu qala 18-ci əsrə aiddir. Qala Oğuz rayonunun mərkəzindən 55 km şimal-şərqdə, Xaçmaz keçidində, qala çayın sağ sahilindədir. Mənbələrin məlumatına görə qala Qazı Qumux hökmdarı tərəfindən tikilmişdir və onun adı ilə adlanır. Bu hansı qaladır? Vaxt getdi. Səraya Əbdürrəhimli, buyurun cavabınız mikrofona zəhmət olmasın. Mənim fikrimcə bu Surxay xan qalasıdır. Surxay xan qalası. Cavabınız tamamilə doğrudur. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Səraya Əbdürrəhimlidir. Buyurun. Səraya xanım, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin özünüz haqqında tamaşaçılarımıza qısaca olaraq məlumat verin. Mən Əbdürrəhimli Səraya Şahmar qızı 2002-ci ildə Oğuz rayonunun Xaçmaz kəndində dünyaya gəlmişəm. 2008-ci ildə Oğuz rayonunun Xaçmaz kəndinin 2 nömrəli Vüqar İbrahimov adında tam orta məktəbinə daxil, birinci sinfinə daxil olmuşam. Hal-hazırda isə həmin məktəbin humanitar təmayüllü 11-ci sinif şagirdi olaraq təhsil alıram. Arzum gələcəkdə Azərbaycan Dillər Universitetinin tərcüməçilik fakültəsinə qəbul olmaqdır. Boş vaxtlarımda isə musiqi dinləməyi və kitab oxumağı çox sevirəm. Hansı dildən tərcüməçi olmaq istərdiniz? İngilis dili. İngilis dili. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Səraya xanım, deməli biz oyun turundayıq, oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə çətinlik çəksəz auditoriyaya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçimlə, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Səraya xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Gördüyünüz bu sözdə vurğu neçənci hecəyə düşür? Üçüncü. Niyə? Çünki casını vurğu qəbul etməyən şəkildir. İndi bu sözü tələffüz eləyək. Mehribancasına. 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 Düzdür, üçüncü. Üçüncü casına şəkilçisi vurğu qəbul etmir, ona görə üçüncü yecəyə düşür. Düzdür. Növbəti sual. Güləşirdilər sözündə neçə leksik şəkilçi var? Vaxt getsin. Getsin. Vaxt getdi. Güləşirdilər. Neçə leksik şəkilçi var? Vaxt dayansın. Dayansın? Bəli. Dayandıraq. Leksik şəkilçi yoxdur. Niyə? Çünki güləş sözü sadə sözdür. İr zaman şəkilçisidir. Di, idi hissəciyi olaraq artırılıbdır. Lər də ki, cəm şəkilçisidir. Ətraflı təhlilə görə təşəkkür edirik. Doğrudan da leksik şəkilçi yoxdur bu sözdə. Düzdür. Və üçüncü sual ədəbiyyat sualıdır. Ədəbiyyatla necə daranız? Azərbaycan dili qədər o qədər də yəni. Eləmi? Bəli. Yoxlayaq. Bir statdır. Qıy, Allahı sevirsən, baba dərviş. Belə danışma, bu işlər tamam ondan ötürüdür ki, Şahbaz bir gün gözümüzdən uzaqlaşmasın. Necə olar ki, onun canına cin düşməsinə razı olaq?
Bu nümunənin aid olduğu əsərin müəllifi kimdir? Vaxt getməsin, Mirzə Fətəli Axudzadə. Əsər bəs? Əsər Dərviş Məstəli Şah və Baba Dərviş. Hikayəti Müsyo Jordan və Dərviş Məstəli Şah, Mirzə Fətəli Axudzadə, düzdür. Yox, əslində, ədəbiyyatla aranız heç də pis deyil, deyəsək. Bu, dil və ədəbiyyat mövzusu bitdi və növbəti mövzuya keçid almalıyıq, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Səraya xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Lənkəran xanı Cəmaləddin Mirzə bəy hansı adla tanınırdı? Vaxt getdi. Lənkəran xanı Cəmaləddin Mirzə bəy hansı adla tanınırdı? Vaxt bitdi. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə etmək istəyirsiniz. Buyurun, kim? Aysu xanım. Buyurun. Mən Məmmətli Aysu Anar qızı, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu sualın cavabı Qaraxandır. Aysu xanım deyir ki, bu Qaraxandır. Təsdiqləyirəm. Təsdiqləyirsiniz hətta. Bir köməyiniz getdi, bu isə... Sizə təşəkkürlər. Qaraxan, düzdür. Növbəti sual tarixdən. Səfəvi dövlətinin yarandığı əsrdə süqut etmiş ən uzun ömürlü feodal dövləti hansıdır? Vaxt getdi. Bax, dayansın. Dayansın? Bəli. Dayansın. Şirvanşahlar. Şirvanşahlar. Bəli. Bəli, Şirvanşahlar dövləti. Və üçüncü sual. Eradan əvvəl 66-cı ildə Pompey ilə Orois arasında baş vermiş bu döyüşdə Roma ordusu Albanlara qalib gəldi. Bu hansı döyüş idi? Kür döyüşü. Kür çay sahilində döyüş tamamilə doğrudur. Səraya xanım, vəziyyət əslində yaxşıdır, heç də pis deyil. Bir köməyiniz var və bir mövzu qalıb, üç sual. Və bu mövzu... Ümumi. Olsun. Səraya xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Qurudulmuş qamış çubuğundan xüsusi şaquli və ya üfugi dəzgahda toxunulmuş yer döşəməsi necə adlanır? Vaxt getdi. Hətta bir məşhur xalq mahnısı da var, onun adı çəkilir. Qamış çubuğundan xüsusi şaquli və ya üfugi dəzgahda toxunulmuş yer döşəməsi necə adlanır canıb zonasında? Köməkdən istifadə eləmək istəyirəm. Yenə köməkdən istifadə eləmək istəyirsiniz. Məmmətli Aysu, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu xalıdır. Xalı dedilər. Razılaşırsınız? Xeyr. Razılaşmırsınız. Onda bəs. Onda özünüz cavab verin. Qurtulmuş qamış çubuğundan. Cavabınız. Cavabınız. Var cavabınız. Ha? Cavabınız var. Yoxdur. Çox təəssüf. Bu biri xal mağnısında var. Qamışdan... Qamış bitkidir, qamışdan toxunmuş. Bu, həsirdir. Həsir. Dolayı gəl, dolayı. Həsiri basma dolan. Gəl, həsir. Eşitməmişsiniz bunu alın. Xeyr. Həsir. İndi bundan sonra biləcəksiniz. Səraq xanım, çox təəssüf, sizə uğurlar hazırlayırıq. Sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Oğuz şəhər bir nömrəli tam orta məktəb kimin adını daşıyır?
Vaxt getdi. Mətanət Məmmədova, Mətanət xanım, buyurun. Həbib Babayevin adını daşıyır. Həbib Babayevin adını daşıyır. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Mətanət Məmmədovadır. Mətanət xanım, buyurun. Mətanət xanım, xoş gördük. Çox sağ olun. Yaxşıyam. Sizə uğurlar arzulayırıq bugünkü yarışmamızda və gəlin əvvəlcə sizlə tanış olaq. Buyurun, özünüz haqqında. Mən Mətanət Məmmədova 2002-ci ildə Oğuz şəhər Bucaq kəndində anadan olmuşam. 2008-ci ildə Bucaq kənd tam orta məktəbin 1-ci sinifinə qəbul olmuşam. 2017-ci ildə isə məktəbimi dəyişmişəm. Hal-hazırda isə Həbib Babayev adına bir salı məktəbdə 11-ci sinifdə oxuyuram. Özüm haqqında nə deyə bilərəm? Şəkil çəkməyi xoşlayıram. Daha çox dedektiv romanları sevirəm oxumağa. Belə də sizin verişinizi izləyirəm. Çox sağ olun, təşəkkür edirik. Bəs dediniz ki, foto şəkil yoxsa rəsm? Şəkil, yəni əllə. Rəsm, rəsm çəkməyi sevirsiniz. Hansı janrda çəkirsiniz? Natürmort. Natürmort. Heç çəkib kiməsə hədiyə etdiyiniz belə bir şəkil olub? Bir dəfə olmuşdu, o da yaxın qohumum idi. Aydın. Siz, Mətanət xanım, hazırlaşırsınız? İkinci qrupa. İkinci qrupa, yəni iqtisadiyyata. Bəli. Gələn il olacaq qəbul imtahanlarınız. Bəli. Uğurlar arzulayırıq və gəlin birbaşa keçək mövzu seçiminə. Buyurun, seçə bilərsiniz. Tarix və etnografiya. Tarix və etnografiya. Mətanət tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Ana xaqanlığını, ata xaqanlığı əvəz etdiyi dövr hansıdır? Erkən Tunç dövrü. Erkən Tunç dövrü. Düzdür. Növbəti sual. Gəncə xanı Cavad xan Qacar tayfasının hansı nəslindən idi? Ziyadoğlu nəslindən idi. Ziyadoğlu nəslindən idi. Düzdür. Və üçüncü sual. 1723-cü il sentyabrın 12-sində Səfəvi şahı 2-ci Təhmasibin Peterburqa göndərdiyi bu şəxs, şahdan icazə almadan Peterburq müqaviləsini öz başına imzaladı. Sözü gedən bu şəxs kimdir? Vaxt getdi. Mətanət xanım, vaxt bitdi. Buyurun. Necə, yadımdan çıxıb. Yadınızdan çıxıb? Bəli. Aha. Onda? Kömək götürürsünüz. Buyurun. Məmmədli Aysu, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu sualın cavabı İsmayıldır. Aysu xanım deyir ki, bu şəxs İsmayıl bəy idi. Qəbul edirsiniz, yoxsa yox? Başqa seçim yoxdur. Başqa seçim yoxdur. Deməli, qəbul edirsiniz. Biz də qəbul etdik. Və Mətanət xanım, bu şəxs İsmayıl bəy idi. Düzdür, təşəkkürlər. Belə, tarix və etnografiya bitdi. Növbəti mövzu. Coğrafiya. Coğrafiya. Mətanət xanım coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Coğrafiyadan birinci sual. Ağdağ, Seolit yatağı hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt getdi. Ağdağ, Seolit yatağı hansı inzibati rayonun ərazisində yerləşir? Vaxt bitdi, tələsməyin. Köməkdən istifadə edəmək istəyirəm. Gəlin, soruşaq auditoriyamızdan. Məmmədli Aysu, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu, Daşkəsən rayondur. Daşkəsən. Aysu xanım deyir ki, bu Daşkəsəndir. Ola bilər, qəbul edirəm. Qəbul edirsiniz. Bəli.
Siz qəbul edirsinizsə, biz də qəbul etməliyik. Çox təəssüf ki, bu daşkəsən deyil. Bu tovuzdur. Heyf. Bundan sonra bilin ki, Ağdağ Seolit yatağı Tovuz rayonu arasında yerləşir. Təşəkkür edirik. Çox sağ olun. Uğurlar, çox sağ olun. Biz isə, hörmətli tamaşaçılar, keçirik növbəti seçim turumuza. Bu tarixi aşırım öz adını Dağıstanda yerləşən eyni adlı kəndin adından götürüb. Aşırım Oğuz rayonunun Firfilli kəndinin şimalında Dağıstanla sərhəddə yerləşir. Hündürlüyü 3104 metr olan bu aşırım hansıdır? Vaxt getdi. Fərid Hacızadə. Fərid, buyurun. Mənim fikrimcə bu salavat aşırımıdır. Necə? Salavat aşırımı. Səhvdir cavabınız. Sual aydın oldu. Yoxsa bir də oxuyum. Aydın oldu. Vaxt getdi. İlahə Bəkirli. İlahə xanım, buyurun. Daş yüz aşırımı. Necə? Daş yüz. Yox, səhvdir cavabı. Filfilli kəndinin şimalında Dağıstanla sərhəddə 3104 metr hündürlükdə olan aşırım. Vaxt getdi. Aygün Həmidli. Aygün xanım, cavabınız? Mənim fikrimcə bu fiy aşırımıdır. Cavabınız tamamilə doğrudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Aygün Həmidlidir. Aygün xanım, buyurun. Aygün xanım, xoş gördük. Salamlayırıq sizi. Necəsiz? Yaxşıyam, siz necəsiz? Yaxşı olun, biz də yaxşıyıq. Sizə uğurlar arzulayırıq və özünüz haqqında qısaca olaraq zəhmət olsun. Mən Aygün Həmidli 2002-ci ildə Bakı şəhərində anadan olmuşam. 2008-ci ildə Oğuz rayon Həbib Babayev adına bir sayılı tam orta məktəbin birinci sinifinə qəbul olmuşam. Hal-hazırda Oğuz şəhər 3 nömrəli məktəb liseyin 11-ci sinifində təhsil alıram. Və planlarınız? Gələcəkdə Azərbaycan Dillər Universitetinə qəbul olmaq istəyirəm ingilis dili üzrə tərcüməçiliyə. İngilis dili üzrə tərcüməçiyə. Uğurlar sizə. İngilis dilini indi necə yaxşı bilirsiniz, danışırsınız, yoxsa orta? Yəni, əla deyil, amma bilirəm. Bilirsiniz. Okey. Uğurlar sizə, Aygün xanım. Və oyun turumuz haqqında məlumatınız var. Gəlin, keçək mövzu seçiminə. Olsun dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aygün dil və ədəbiyyatı seçdi və biz Aygündən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Baxmazsınız feili hansı zamandadır? Vaxt getsin. Vaxt getdi. Saxlaya bilərik. Saxlaya bilərik. Gələcək zamandadır, qeyri-qəti gələcək. Qeyri-qəti gələcək zaman tamamilə doğrudur. Növbəti sual. Mənim arzum oxumaq, müəllim olmaqdır. Cümləsində əlavə nəyə aiddir? Vaxt getməsin, xəbərə. Xəbərə aiddir. Xəbərə aiddir, düzdür. Və üçüncü sual, ədəbiyyat sualıdır. İsmail Şıxlının Dəli Kür əsərində Cahandar Ağanın qızının adı nə idi? Vaxt getdi. Buyurun, vaxt bitdi. Cavab versiyam yoxdur. Cavab versiyanız yoxdur. Bə. Onda kömək variantınız var. Bəli, köməkdən istifadə eləmək istəyirsiniz. Köməkdən istifadə eləmək istəyirsiniz. Məmmətli Aysu, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu sualın cavabı salatındır. Salatın. Aysu xanım deyir ki, salatındır. Ola bilər, bilmirəm. Ola bilər, bilmirsiniz, bəs qəbul edirsiniz. Qəbul edirəm, qəbul edirsiniz. Ola bilər, yox, həqiqətən də salatındır. Düzdür, çox sağ olun. Salatın. Bir köməkiniz getdi, amma dil və ədəbiyyat mövzusu da bitdi. Növbəti mövzuya keçək. Tarix və etnografiya. Tarix və etnografiya. Aygün tarix və etnografiyanı seçdi və biz Aygündən tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
tarix və etnografiyadan sual. Ağa kişi bəy hansı xanlığın xanı olub? Vaxt geçin. Geçsin. Vaxt getdi. Ağa kişi bəy hansı xanlığın xanı olub? Vaxt bitdi. Şəki xanla son qərarıdır. Şəki? Qəbul edeyim? Eləyim. Elədim. Niyə belə inamsız? Yox, inanıram, bilirəm Şəkidir. Yadıma düşdü Şəki. Şəki xanlığı, düzdür. Növbəti sual. Qara qoyunlu və ağ qoyunlularda maliyyə məsələlərinə baxan, şahın möhürünü saxlayan sahibi divan kim idi? Geçsin vaxt. Geçsin. Vaxt getdi. Təbii ki, yüksək vəzifəli bir şəxsidir. Şahın möhürünü saxlayan. Sahib divan kimi. Buyurun, cavabınız. Baş vəzir. Baş vəzir. Düzdür. Üçüncü sual. Uğurları daş sütün üzərində mixi yazılarla həkk olunmuş Lullubi hökumdarı kimdir? Anubani. Anubani. Düzdür. Belə, tarix və etnografiyanı bitirdiniz və bir mövzumuz qalıb, üç sual, bir kömək şansı. Vəziyyət əslində yaxşıdır. Ümumi mövzu. Ümumi. Agün ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bakı gəmi qayırma zavodunun inşa etdiyi ən böyük gəmi Azərbaycanın hansı şəhərinin adını daşıyır? Vaxt getdi. Çox təəssüf ki, bu şəhər indi hal-hazırda işğal altındadır. Faciəli bir tarix yaşayıb. Xocalı. Xocalı. Qəbul etdim. Aygün xanım, bu Xan kəndi gəmisidir. Xan kəndi. Təəssüf. Bu şəhər bizdə deyil. Çox təəssüflər olsun ki, bu işğal altında olan ərazimizdir. Xankəndi. Xankəndi də böyük şəhərlərdən biridir. Dağlı Qarabağın. Və ürəyi sayılır. Ona görə Bakı gəmi qayırma zavodunun inşa etdiyi ən böyük gəmi Xankəndi gəmisidir. Aygün xanım, uğurlar sizə. Sağ olun. Çox sağ olun. Əziz tamaşaçılara, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Oğuz rayonu hansı təbii coğrafi rayon daxilində yerləşir? Vaxt getdi. Fərid Hacızadə. Fərid, buyurun. Şəki Zaqatala. Səhvdir cavabınız. Təbii coğrafi rayon. Təbii coğrafi rayon. Vaxt getdi. Aysel Mövsümzadə. Aysel xanım, buyurun. Böyük Qafqaz dağlarının cənub ətəyində. Necə? Böyük Qafqaz dağlarında. Böyük Qafqaz. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Aysel Mövsümzadədir. Aysel xanım, buyurun. Aysel xanım, salamlayırıq sizi. Sağ olun. Uğurlar sizə. Təşəkkür edirəm.
Və buyurun, özünüz haqqında məlumat. Mən 2003-cü ildə, aprelin 10-unda Mingəçevir şəhərindən anadan olmuşam. Daha sonra 1-ci sinifə 2009-cu ildə Oğuz şəhər 3 nömrəli məktəbə qədəm qoymuşam. Hal-hazırda isə həmin məktəbin 10-cu T sinifində oxuyuram. 10-cu? Bə. Yəni, gələcək planlarınız haqqında sormaq bəlkə də tez olardı, amma yenə də yəqin ki, hansı? 2-ci qrup üzrə iqtisadiyyat. İqtisadiyyat. Sizə uğurlar arzulayırıq. Hələ bir ildən çox vaxtınız var qəbul imtihanlarına hazırlaşmaq üçün. Gəlin birbaşa mövzu seçiminə keçək. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aysel dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Dinləmək sözünün kökü hansı sözdür? Vaxt getsin. Vaxt getdi. Bu sualda Aysel xanım əslində vaxt getməməli idi. Cavabınız? Dinlə. Dinlə. Bəli. Dinlə, bəli, düzdür. Növbəti sual. Nə qədər çalışarsan, bir o qədər qazanarsan. Tabeli mürəkkəb cümləsi budaq cümlənin hansı növündədir? Vaxt getdi. Bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı vaxt növündədir? 100% versiyanız nə idi? Kəmiyyət budaq cümləsi. Cavabınız? Kəmiyyət budaq cümləsi. Kəmiyyət budaq cümləsi. Tamamilə doğrudur. Və üçüncü sual, dil və ədəbiyyatdan. Sual belədir. İbrətlə bax, ey könül, bu aləmə gəl bir an, heyvan-ı mədaini aynəyi ibrətsən. 12-ci əsrdə yazılmış bu beytin müəllifi kimdir? Vaxt getsin. Vaxt getdi. Heyvan-ı mədaini aynəyi ibrətsən. Mənim fikrimcə bu, Əfsələddin Xaqani. Əfsələddin Xaqani? Yəni, Xaqani Şirvani. Şirvani. Əfsələddin Xaqani Şirvani. Əsəri də deyə bilərsiniz? Mədaini xərabələri poeması. Tamamilə doğrudur. Belə, gördüyünüz kimi hər şey çox asandı. Asan olmasa da, yəni biliyiniz çatırsa, onda asan olur. Bu dil və ədəbiyyatı idi. Onu bitirdiniz. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Aysel tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Hülakülər dövlətinin hökumdarları hansı titulu daşıyırdılar? Vaxt getdi. Köməkdən istifadə eləyək. Köməkdən istifadə eləmək istəyirsiniz, olsun. Maşallah. Kim? Arzu. Mən Nəbiyev Arzu, 3 nömrəli məktəb İsteyn 10.000 sinifində oxuyuram. Mənim fikrimcə bu sualın cavabı Elxan titulu. Arzu xanım deyir ki, bu titulun adı Elxan idi. Bən, qəbul edirəm. Qəbul edirsiniz. Bəs özünüz niyə cavab vermədiniz? Məlumatınız yox idi ki, hülakülər Elxanilər. Elxan, Arzu xanım təşəkkürlər. Tamamilə doğrudur. Növbəti sual. Orta Tunc dövründə ikinci böyük ictimai əmək bölgüsü baş verdi. Bəs onun mahiyyəti nə idi? Sənətkar, bax getməsin, sənətkarlar əkinçi və maldar tayfalarından arasından ayrıldı. Müstəqil sahəyə çevrildi sənətkarlıq. Tamamilə doğrudur. Və üçüncü sual. 14-cü əsrin əvvəllərində Təbrizdə inşa edilən bu abidə, Təbrizlilərin dar günündə etibarlı sığınacaq yeri olduğu üçün
Ərk qalası adını almışdı. Sözü gedən bu abidə hansıdır? Vaxt getdi. Təbii ki, nə ola bilər deyirsiniz, acaq yer. Bu bir məsciddir. Buyurun. Köməkdən istifadə eləyək. Deməli, 14-cü əsrin əvvəllərində Təbrizdə inşa edilən bu abidə Təbrizlilərin dar günündə etibarlı sığınacaq yeri olduğu üçün Ərk qalası adını almışdı. Sözü gedən bu abidə hansıdır? Buyurun. Mən Nəbiyev Arzu, 3 nömrə məktəb liseyin 11 sinifində oxuyuram. Mənim fikrimcə bu sualın cavabı Əlişah məscidi. Arzu xanım deyir ki, bu Əlişah məscididir. Qəbul edirsiniz. Biz də qəbul edirik və bəyan edirik ki, bu Əlişah məscididir. Düzdür, təşəkkürlər. Aysel xanım, gördünüz kimi sizin artıq kömək şanslarınız yoxdur və qarşıda sizi bir mövzu və üç sual gözləyir. Və bu mövzu? Coğrafiya. Coğrafiya mövzu olacaq. Aha, hətta. Coğrafiya. Aysel coğrafiyanı seçdi və biz Aysel ilə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir coğrafiyadan. Şəki şəhəri hansı təbii coğrafi rayon daxilində yerləşir? Böyük Qafqazın, bu da ətəklərində. Böyük Qafqaz. Tamamilə doğrudur. Növbəti sual coğrafiyadan. Respublikamızda sahəsinin böyüklüyünə görə üçüncü yerdə olan su anbarı hansıdır? Vaxt getdi. Sahəsini deyə bilərəm sizə. Sahəsi 116 kvadratdır. 116 kvadratdır. Ümumiyyətcə, versiyam yoxdur. Deməli, beləliklə, deyirsiniz, cavabınız yoxdur. Elə? Şirvan su anbarı. Soruşursunuz məndən, sual verirsiniz. Yox, cavab. Şirvan su anbarı. Şirvan su anbarı. Qəbul edeyim. Elədim. 116 kvadrat kilometr sahəsi olan su anbarı və Respublikamızda sahəsinin böyüklüyünə görə üçüncü yerdə olan su anbarı Şirvan su anbarı deyil, Şəmkir su anbarıdır. Çox təəssüf. Aysel xanım, üzülməyin, uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Oğuz rayonunun avtomobil seriya nömrəsi neçədir? Vaxt getdi. Rəşid Vəliyev. Rəşid, buyurun. Mənim fikrimcə bu 048. 48. Düzdür. Növbəti iştirakçımız Rəşid Vəliyevdir. Rəşid, buyurun. Rəşid, xoş gördük. Sağ olun. Uğurlar sizə və buyurun özünüzü təqdim edin. Mən Vəliyev Rəşid 2003-cü ildə Oğuz rayonu Dəmdəyə kəndində andan olmuşam və 2010-cu ildə həmin kəndin E-Həşmov adına Dəmdəyəkən tam orta məktəbinin 1-ci sinifinə daxil olmuşam. Hal-hazırda da həmin məktəbin 9-cu sinif şagirdiyim. 9-cu sinif şagirdisiniz və siz neçənci qrupa, ixtisas qrupuna hazırlaşırsınız? 2-ci qrup. 2-ci. Uğurlar sizə. Çox sağ olun. Və mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya. Rəşid tarix və etnografiyanı seçdi və biz Rəşiddən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Tarix və etnografiyadan birinci sual, Rəşid. Sual belədir. Sasanilər dövründə asılı vilayətləri, eləcə də Atropatenanı idarə edən Sasani canişini necə adlanırdı? Vaxt getməsin, Mərzban. Mərzban. Düzdür. Növbəti sual. 18-ci əsrdə
Çiləbörd məlikliyi hansı xanlıqdan asılı idi? Qarabağ. Qarabağ xanlığından, düzdür. Və üçüncü sual. Bu üsyan 1898-ci ilin avqust-sentyabr aylarında Təbrizdə qadınlar tərəfindən baş vermişdi. İri fiyadallara və taxıl möhtəkirliyinə qarşı baş vermiş bu üsyana kim rəhbərliyə edirdi? Zeynəb Paşadlı qadın. Tamamilə doğrudur. Babilə cəsur xanımlarımız da olub. Bu mövzu bitdi, növbəti mövzu? Ümumi. Ümumi. Rəşid ümumi mövzunu seçdi və biz Rəşidlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi. Görəsən, ümumidən sonra, indi tutaq ki, biz də sizə arzulayırıq ki, bütün bu üç suala cavab veririz, ondan sonra nə seçəcəksiniz? Yəqin ki, coğrafiya. Yəqin ki, coğrafiya. Sual belədir. Ağzına su almaq, frazioloji birləşməsi hansı mənanı verir? Yəni, danışmamaq, susmaq. Sakit dayanmaq, dinməmək, susmaq, danışmamaq, düzdür. Növbəti sual. Bu geyim maldar əhali arasında istifadə olunmuş üst geyim növüdür. Azərbaycanda qabardini, knyazı və qartı kimi növləri mövcud olmuşdur. Bu geyim növü hansıdır? Vaxt getməsin, yapıncı. Tamamilə doğrudur. Beləliklə, yaxşı gedir əslində. Ümumi mövzu da belədir ki, bilirsiniz, orada cürbəcə maraqlı suallar düşür. Və baxaq görək, üçüncü sual, ümumi mövzunun üçüncü sualı nə olacaq? Sual belədir. Dədə Qorqud dastanını oxumusunuz? Onu da biləcəksiniz. Dədə Qorqud dastanının qolu, bitkin hissəsi necə adlanır? Vaxt etməsin, boy. Boy. Afərin, tamamilə doğrudur. Rəşid. Beləliklə, ümumi mövzusu da bitdi və üç sual qaldı. İki kömək şansınız var. Dil ədəbiyyatı, coğrafiyanı götürə bilərsiniz. Coğrafiya. Siz neçənci qrupa, ikinci qrupa? Mən. Bəlkə dil ədəbiyyatı götürəsiniz. Köməyiniz olsun. Coğrafiya daha. Coğrafiya daha yaxındır sizə. Olsun coğrafiya. Rəşid coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Respublikamızda kükürt kolçedanının 90%-i hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? İqtisadi coğrafi. Vaxt getsin. Vaxt getdi. İqtisadi coğrafi rayonundan fiziki coğrafi yox, iqtisadi coğrafi. Bu iqtisadi coğrafi rayon hansıdır? Mənim zənnimcə bu Şəki Zaqatala iqtisadi coğrafi rayonudur. Tamamilə doğrudur, Şəki Zaqatala. Növbəti sual. Ceyrançöl Acınohur alçaq dağlığı hansı tektonik zonada yerləşir? Vaxt getdi. Tektonik zonaları bilirsiniz də yerdir. Vaxt bitdi. Köməkdən istifadə etmək istəyirəm. Buyurun. Məmmətli Aysu, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Kompüter Mühəndisliyi 2-ci kurs. Mənim fikrimcə bu sualın cavabı qanıq əyriçaydı. Qəbul eləmirəm. Qəbul eləmirsiniz. Sizin ikinci kömək şansınız var. Aysu xanım yenə kömək eləmək istəyir sizə, deyəsən onun başqa variantı da var. Dəvət eləyək. Buyurun Aysu xanım. Mənim fikrimcə bu sualın cavabı kür çökəkli idi. Kür çökəkli idi. Azıqam, təşəkkür. İndi... Kür dağarası çökəkli idi. Kür dağarası çökəkli idi. Düzdür. Köməyiniz yoxdur. 9-cu sual. Bu fiziki coğrafi rayon Kür-Araz ovalığı ilə Qarabağ silsiləsinin su ayrıcısı arasında yerləşir.
ərazisində Tursu Mineral Bulağının da yerləşdiyi bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Vaxt bitdi. Bu fiziki coğrafi rayon hansıdır? Mənim fikrimcə Qarabağ dağları. Qarabağ dağları və bu fiziki coğrafi rayon Qarabağ dağlarıdır. Bəli. Təbrik edirəm. Finaldasınız. Buyurun. Finalda uğurlar. Çox sağ olun. Əziz tamaşaçılar, beləliklə bir finalçımızı da biz keçirik final turumuza. Beləliklə, final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir iştirakçımız var. Rəşid Vəliyev, buyurun. Rəşid, təbrik edirəm, siz finaldasınız. Final turumuzun qaydaları belə olacaq. Mən sizə, sizin üçün, mən sizə final sualını səsləndirəcəm. Vaxt verəcəm düşünməyə 20 saniyə və sonra sizdən cavab istəyəcəm. Və belə, tək olduğunuz üçün şərtlərimiz belədir. Diqqətli olun, sual belədir, final sualı. Şamaxı şəhərindən 20 kilometr şimal-qərbdə yerləşən bu qala, eyni adlı kənd yaxınlığındakı dağın zirvəsindədir. Arxeoloji qazıntılar 11-13-cü əsrlərdə bu qalada yaşayış olduğunu göstərir. Qalada bəzi divar və bürclərin yaşayış məntəqələrinin xarabalığı qalmışdı. Qalanın adı mənbələrdə 15-ci əsrin sonundan çəkilir. 1537-ci ildə Şirvanda baş vermiş üsyan zamanı. Şirvanşah Şahrux və saray əyanları bu qalada gizlənməyə məcbur olmuşdu. 1538-ci ildə Səfəvi qoşunları Əlqas Mirzənin başçılığı ilə Şirvana hücum edən zamanı Şirvanşah Şahrux bir neçə ay bu qalada sığınaraq Səfəvilərə müqavimət göstərmişdi. Həmin dövrdə Şirvanşahların xəzinəsi də məhz bu qalada saxlanılırdı. 17-ci əsrin axırlarına kimi müdafiə məqsədi ilə istifadə olunan bu qala hansıdır? Vaxt geçsin. Vaxt getdi. 1537-ci ildə Şirvanda baş vermiş üsyan zamanı Şirvanşah Şahrux və saray əyanları bu qalada gizlənməyə məcbur olmuşdur. Vaxt bitdi və sizin cavabınız? Mənim fikrimcə bu Gülüstan qalasıdır. Gülüstan qalası. Səhvdir cavabınız. Bu, Buğurt qalası. Ay, Buğurt qalası. Bəli. Növbəti sual. Sual belədir. Bu kompleks 1483-cü ildə tarixi Azərbaycan şəhəri Təbrizdə inşa edilmişdir. Ağqoyunlu hökumdarı Yaqub Paşağın göstərişi ilə tikilmiş bu kompleksdə saray kitabxanası, məscid, min çarpaylıq, şəfa evi, cıdır meydanı, xiyaban var idi. Haqqında danışdığımız bu tarixi abidə, bu saray kompleksi hansıdır? Vaxt getməsin, Həşt-Behişt sarayı, saray kompleksi. Həşt-Behişt saray kompleksi. Mən intriqanı saxlamayacağım, çünki siz təksiz. Bu Həşt-Behişt saray kompleksidir, düzdür. Rəşid, təbrik edirəm. Yarışmamızın, bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Rəşid, təbriklər və sizin hədiyələriniz. Mən Azərbaycanlı Milli-Milli Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi gözəl notebookdur. Onu da qeyd edeyim ki, bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda doğma rayonunuzu təmsil edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizəni davam etdirəcəksiniz. İndi isə ürək sözləriniz. Buyurun. Mən ilk öncə bu tədbirin yaradılmasında, tədbirin yaradılmasında əməyə olan hər kəsə dərindən öz minnətdarlığımı bildirirəm. Bir də
sizə öz təşəkkürlərimi bildirmək istəyirəm. Çox sağ olun. Sizə də təşəkkür edirik və növbəti yarışmalarda uğurlar arzulayırıq. Çox sağ olun. Təbrik edirəm. Buyurun. Oğuz bilik mübarizəsini arxada qoydu, hörmətli tamaşaçılar. Daha bir yarışma günümüz sona çatdı. Dahi Sokratın bilik haqqında bir fikrini sizinlə bölüşmək istəyirik. O deyirdi, kim ki bilir, axtarmasına ehtiyac yoxdur. Çünki o artıq bilir. Amma kim ki bilmir, onun da axtarmasını mümkün deyil. Çünki nə axtardığını bilmir. Əziz gənclər, nə axtardığınızı hər zaman bilin, müəyyənləşdirin və məqsədiniz üçün çalışın. Bizim yarışmamızın da böyük məqsədi var. Həmişə kimi dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər, gələn həftə görüşmək ümidi ilə hələlik.